Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Türkiyənin Adıyaman vilayətində 4.1 magnitudalı zəlzələ baş verib. Ölkə Azə xəbər verir ki, bu barədə Türkiyənin Təbii Fəlakət və Fövqəladə Hallar Agentliyi AFAD məlumat yayıb. Zəlzələ yerli vaxtla 18.25-də Gölbaşı ərazisində yerin təxminən 5.43 km dərinliyində baş verib.